bu olan keçən yollarını bizim uşaqlarımız görür. Görür ki, biz həmsizdə o keçən. Bu elə bir yoldur ki, valla tarixdə mən yarın gəlib yaxlar dedim, adam özümüz haqqında, özümün haqqında biraz həddindən artıq olmaz. Kamra, gəl. Elə günü, Ali Məktəbi qutaranlar çoxdur. Elə günü hamıya nəsib olur. Mən oturabilmişəm sən böyük. Edə, şöyə olur edəm. Bu ancaq bizim üçün ilki gün. Tərif kimi çıxmasın. Yəni, burada oturan bizim qobrizatı çox huzurlar. Bunu hamı eləyə bilmir. Və yaxud da eləmək istəmirlər. Bir neçə yoldaş var, zəng eləmişim. Gəlmədi, Allah canlı sağlasın, gələn də gəl. Elə gün hamıya qismət olmur. İstəyirsən həmi insanlıq baxımına, qoldaşlıq baxımına. İstəyirsən, necə deyərlər? Yəni, bu yaşa çatmağımızı, bu işlərin hamısı bizim bu yaşa çatmağımızda bizim üçün çox bir istəyir var. Mən bir daha içərəm, bizim deyim ki, tədbirin sağlığına, yoldaşların sağlığına indi. Yəqin ki, kimi belə keçir, o qədər tərbaqları tanışacaq. Allah belə günü bizə nə deyir, ömrümüzün ən yaxşı səhifəsi haradsa, ora yazsın. Amin. Heydər, sağ ol. Bu işlərin də başında mən onu həmişə bu dəfə Kamranlıq. Kamranlıq. Yox, bir dəfə kimdir. Bu işin bir növrəsi var, mayası var. Bu işin mayasını... Kamranlıq özünü göstərir də. Bu işin mayasını səndən baş, sən eləmsən. Bütün inuslar, telefon olmayı, sən onları, rayonların hamısını tapıb yığmısan, eləmsən. Biz bunu sana baxıb eləyirik. Az çox nə eləyirik. Sən elədiyin biz 20%-ni elədik. Bunu söyləyirsiniz, eləyirsiniz. Yox. Allah can sağlığı versin. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Birinci günün sağlığı olsun. Sağ ol. Elə gün ələ keçməz bir gün. Çox ələ keçməz bir gün. Çox böyük xatirələr var. Kardeş sağ ol. Sağ ol.